Orqan donorluğu və transplantasiyası üzrə koordinasiya mərkəzinə 600-ə qədər şəxs müraciət edib. Bunu Səhiyyə Nazirliyi Orqan Donorluğu və Transplantasiya üzrə Koordinasiya Mərkəzinin İdarə Heyətinin sədri Yeganə Abbasova deyib. O, Azərbaycanda ümumilikdə 4000 nəfər dializ xəstəsi olduğunu bildirib. Onların böyrək transplantasiyasına ehtiyacı var. Ölkəmizdə ilk olaraq böyrək, sümük iliyi transplantasiyası üzrə tələbatı müşahidə olunur deyə Yeganə Abbasova vurğulayıb. Xarici mətbuatı məlumatına görə hər bir insan orqanının öz qiyməti var. Ürək 200 min, qaraciyər 150 min, böyrək 50 min dollar. Yaxın günlərdə də Azərbaycanda da daxili orqanların qiymətləri açıqlanıb. Ağciyər 309 min manat, böyrək 160 min manat, insan skeleti 8 min manat, ürək 600 min manat, qanın yarım litri 300 manat. Qeyd edək ki, Nazirlər Kabineti donor orqan transplantasiyasını həyata keçirmək hüququ olan ixtisaslaşmış tibb müəssisələrinin siyasında dəyişiklikləri təsdiqləyib. Azərbaycan Konstitusiyasının 119-cu maddəsinin 8-ci bəndini rəhbər tutaraq, dəyişikliklər Baş nazir Əli Əsədovun imzaladığı 337 və 338 nömrəli qərarlarda elan edilib.